sənsən. 124 min nəbi gəlibdi, cəm əndiyanın ədədi sənsən. Sidq ilə hər kim ki çağırsa səni, zahirdə batində mədədi sənsən. Haq verməsə, qonşu payı pay olmaz. Doğru yola əmək çəksən, zay olmaz. Bəndədən bəndəyə bir haray olmaz. Darda qalanların səmədi sənsən. Ələsgər çağırır, Əliyyul əla. Qeyzə gəldi, zərbət vurdu salsala. Zərbindən titrədi, Xeybər təqqala. Münkirin dünyada cəlladı sənsən. Olmaz. Bu dünyada mən təcrübə elədim. Nakəs körpüsündə heç bünyad olmaz. Bir mərd ilə ağı yesən şirindir. Yüz namərdlə şəkər yesən dad olmaz. Yadın oğlu yağlı aşa mehmandı. Dar günündə görərsən ki, usandı. Düşman günü düşmanınla düşmandı. Yüz il keçsə, qohum sənlə yad olmaz. Ələsgərin sözün yetir nisaba, sərf edənlər səbd eləsin kitaba. Heç namərdin adı gəlməz hesaba, mərd bir olar, onda iki ad olmaz. Bu dünyada üç şey başa bəladır. Bu dünyada üç şey başa bəladır. Yaman oğul, yaman arvad, yaman at. İstəyirsən qurtarasan əlindən, birin boşla, birin boşa, birin sat. Ot keçdi bərədən, ata bilməzsən. Uçdu getdi əldən, tuta bilməzsən. Yerisən, yürsən, çata bilməzsən. Görürsən ki, baxtın yatdı, sən də yat. Qılma ələsgəri mərhumi didar, lütf eylə ləbindən bir busə ey yar. İsmin üç hərf ilə eylərəm aşkar, biri kaftı, biri lamdı, biri sad. Düşdü, çərşəndə günündə, çeşmə başında, gözüm bir ala göz xanıma düşdü, atdı müjgan oxum, keçdi sinəmdən. Cadu qəmzələri qanıma düşdü. İşarət eylədim, dərdimi bildi. Gördüm həm gözəldi, həm əhli dildi. Başını buladı, gözündən güldü. Güləndə qadası canıma düşdü. Ələsgərəm, hər elimdən halıyam. Dedim, sən təbibsən, mən yaralıyam. Dedi, nişanlıyam, özgəm alıyam. Sındı qol qanadım. Yanıma düşdü.